Yaşamaq. Yaşamaq. Hər şeyə rəğmən. Yaşamaq. Ana qucağı, ata qayğısı olmadan yaşamaq. Sizcə onlar haqq edirlərmi tənhalığı? Uşaq kimi görünsələr də. Uşaqlığın nə olduğunu anlamadan həyata atılmağı. Onlar dünyanın ən təmiz gözləri ilə baxırlar həyata. Uşaqların göz yaşlarını qoruyun. Onların taleyi bizim taleyimizdir. Onlar gələcəyin həkimləri, müəllimləri, sənət adamlarıdır. Onlar Azərbaycanın bayrağını yüksəklərdə dalğalandıran gələcəyin idmançılarıdır. Onlara əlinizi uzatmağa qorxmayın. Ürəyinlə, sevginlə dəstək ol. Onlar bizim gələcəyimizdir. Onlar kimsəsiz deyillər. Mən varam. Sən varsan. Biz varıq. Güclü dövlət, sağlam gələcək naminə. Gəlin birlikdə deyək. Qorxma, mən səninləyəm. Qorxma. Mən səninləyəm. Qorxma. Mən səninləyəm. Son statistikalara görə, Azərbaycanda körpələr evlərindəki uşaqların sayı 179 nəfər, uşaq evlərindəki uşaqların sayı 681 nəfər, sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi internat məktəblərindəki uşaqların sayı 2468 nəfər, ümumi təhsil internat məktəblərində olan uşaqların sayı 6558 nəfərdir və onlardan 401-i valideynini itirmiş və ya valideyn himayəsindən məhrum olan uşaqlardır. Onlar bizim sabaha olan inamımızdır. Gəlin sabahımızı birlikdə qoruyaq.